Kanala abone olmağı və bildirişlər açmağı unutma. Başlarını yaxşı asarlar. Heç bir şey yoxdur. Başlarını prosta ot axtarırlar. Ot da başladı. Ne de ki baş ağrıyır, ne bileyim. Bu gece olmaz bu. Belki təkdir deyə başını aşağı eğir, ne bileyim. Ama Allah ama çok yükselir. Bir dakika deyirəm, onun halda yükselirdir. Hadi peysara ağırlıq eləyir de, ne bileyim, gəl. Ara yatmağa, mən adadayım. Adadasan? Ha, yataq. Yaxşı özü gəlirəm, tozla gəlirəm. Yox, da gedək adaya nağaraq. Mən də başıma şıx taxtım, getdik. Mən şeydir, ben qalxmıram həmin yerdən, buradan gəlirəm. Polisiyaya düşdüyümüz yerə. Biz nə yeməyin, kancan axtarmalıyıq. Burad, şey biz lap yuxarıya qayıtmalıyıq. Gözü görün, biz nə yığmışıq, bizim nəyimiz var əlimizdə. Üçüncü partanı tapmalıyıq, düz deyil. Üçüncü partanı Charger, zipline partın bir hissəsi qalıb. Və o tərəfdə sən görmüşsən tibbi otaq var. Fikir vermişsən, böyük plus işarəsi var. Yox, yox. Hə, bax, ora getməliyik. Nə bilim, oranın açarını götürmüşük ona görə. Mən sadəcə bir dəqiqə otaq tapdım, içində biofuel var idi. Başına bax var, başka heç bir bok yoxdur. Burada da mənə hamı xəstələnib ölür, hə? Ha, xəstələnib ölmüyor. Baxırlar ki, xəstəlik yayılır donuzlarda. Qaçıb gediblər. Hələsi bir tərəfə dağılışıb. Ay, eləsi var ölüb də, hə? Ölüb deyəndə xəstəlikdən ölənlər çox olur da. Donuzlar ama başqadır da, fikir verdin. Ama donuzlar saxlamaq olmur. Donuzlar düşməndir burada, Krisa kimi. Onu dəqiq biləm, çünki yeniləmə update gələndə elan eləmişdilər ki, oyuna yeni növ rəqib gəlib, donuzun şəkili var idi. Takışda, brat. Haram. What? Axı, mən donuzu... Donuz əslində çox zor olar dövdəmimizdə. Donuz nə yiyir, zibil yiyir axı. Brat, bizə zibil də lazım deyib, fuel düzəltmək üçün, fuel. Aha, həqiqə. Onda fonunuz yanını çağırdı. Özümüz yiyirik də vacibdir. İstifadə edirik, brat, yemirik. Brat, qaranlıq deyək, heç nə görmürəm. Ona görə gözləyək, açılsın hava. Dedim, gəlim, dedin, yox. Putana var, zipline ilə o tərəfə getməliyik. Burası zipline-ımız yoxdur. Hədə, donuzlara zipline-siz getmək olmur. Üçüncü donuzlara yox bu tərəfdə də. Hə, üçüncü parçanı tapsaq, düzəlir. Bəlkə bir tərəfdə ardasa. Bir dənə, bir də bateriya falan görsən. Bateriya falan. Allah, bəlkə qarmaqla getmək olur. Yox, haq deyə zipline lazımdır. Məndə qarmaq da var. Bilsəm niyə deyirəm, adamlarda burada qarmaq var. Aslanlar qarmaqlardır hamısı. Tamam, maraqlı idi ya bu. Yox, alınmadı, nəyə səbəb yox. Al, gün çıxdı. Çıxdı da çıxmağına, prosta heyvanlar olan tərəfə gedək. Aha, not tapdım. Not tapdın? Yep. Alasam, notanı qoyuram. Hala, deyir ki. Mən deyirsən tapdım. Deyir ki, nə? Zipline-ı? Yox, nəsə tapdım, orada nəsə qutu var. Hala, deyir ki, balaca raket atdıq biz bayaq, yadında. Hə. Bu raketin axırı nə oldu? Getdi, başqa adaya düşdü ki, zipline-la getmək lazımdır. Orada zipline idi. Hə, balaca bir ada. Burada bir dənə qutu var, bilmirəm, cəhdliyim ora düşməyə ya yox. Ayda, istəsəm də istəməsəm döcə düşməliyəm. Aq, yadından çıxı hərdən oyunda eğilmək oldu.
Öndəki adamlıq da arada elə bir cındırıq eləyir. Tullanmağı yaddan çıxarır. Sımbari, yenə paket, yenə balıq, ah, yes. Bu özü pişmişindən. Bir insan niyə görə qazan siyirməsinə plank qoysun? Brat, biz plankı nə edirik? Taxta azad kəsəcəm, taxta azad kəsəcəm. Şişə azad çıxdı mənə. Yox, burda nətər adam olmaz, bu boyda şəhər sən. Bir xəstəlik çoxuna adam ki, tərk mi edilir? Laq tutaq ki, tərk elədi, niyə ayrılırsız a**ıyım? Gidin, birləşin, birlikdə gidin. Alınmayıb, hamı da alınmayıb, yer olmayıb bəlkə. Çox insanın bir yerdə yaşaması daha çox sürvar. Amma bir dənə fikirləyək, bir dənə yerdə xəstəlik yayılır. Aha. Xəstəlik insanların sıxlığına görə də yayılır. Sual, elə bir xəstəlik olasın, camatla bir yerdə getməyə razı olarsan arasa. Valla bu dəqiqə elə bir vəziyyətdəyik həqiqətən də. Hə, bax fikirləyək ki, bax aranızda koronavirus xəstəsi var, sən deyirsən ki, hamımız çıxaq gedək bir yerdə. Ya mən sizə gəlmişdim. Ama mən xəstə deyildim, mənə ehtimal var idi xəstələnməyə. Bəlkə təsdiqlənmədi, çünki heç bir simptom olmadı. Bunlar da bilmirlər ya, hələ tam təsdiqlənmir. Şübhələnirdilər. Deyirsən ona görə ayrıldım. Yox, bunlar ücret təsdiqləmişlər. Düşdüm. Daha heç nə bu tərəfə tolanaq görə bəlkə buralardan, yəni heyvanlardan zatdan nəsə qalıb. Ay, o velosipedlə istifadə elədikləri turba var, o turbanın axını biz görmədik, vallax görmədik. Gördük, burad, gördük. Görmədik. Burada balıq var, burad, öldürmək lazımdır. Arda? Gəl bura, gəl bura, bayaq keçid qovurduq, biz bayaq. Aha, orada sunuşda. Burada balaca ada var, ziplinesiz adadır, məncə oradadır, üçüncü hissə. Gəl bura. Mən burdan balıq görürəm, mən burda cındır balığı görürəm. Hə? Bana mən sudan gəldim, yoxsan. Sudan niyə gəlsən? 2 dənə balıq görürəm mən burda. Suda da yaqın ki. Amıq, nə su? Balıq nəyin içində ola bilər? Supun içində, amıq, hə da suyun içindədir olmağına. Harada, dağın başında? Yox, dağın başından prosesi görünür də, göstərmək istəyirəm ki, harada, ki, düşüb öldürə biləsin onları. Oxlar səndədir. Suyla gəlirəm. Suyla gəlirəm, da görmürsən məni. Bəs sən məni harada görürsən, görürsən sən məni. Görmürəm axı sən məni. Bax, belə deyim, mən şeyə gəldim. Sən bəyək öldüyün yerdəyim. Ala, oranı demirdim, ala, keçi qoburdu, qey bayaq. Hə, gözlə o tərəfə gedirəm, o istiqamətdə. Ada görürəm burada 2 dənə balaca. O şeyin də düşdüyü buraydı. İkincisiydi. Raket ağa. Amı qardasan iş. Dedəsən, de, de. Mən düşmüşəm bura. Hə, da balıq o tərəfdə, sən tərəfdə balıq var. Öldür onu. Tan ayağın altında arxanca düşdü. Qaç, çıx quruya. Bak. Gördüm, gördüm. Qaç, qaç. Gördüm, okey, məndə. Professional Self Standards. Söymən balaca adıya çıxdım. Necə? Sən demiş Professional Self Standards. Dala partda, dala partda, dala partda. Şey, sayılmır, sayılmır. Yuxarı qalxır, what? Nə? Bagaç... Bagaç şivamıq. Uy bülə, uçan balıq. Havada üzən balıq. Gəldi, partladı, qaç. Qaç, sudan çıx. Yaxşı, sən orada eşələn o balıqla, mən burada. Sən axtarım.
Nə verdi? Metal arova verdi. Alan nə edirəm metal arova? Da zipline'ın üçüncü hissəsi də burada olmasa da bilmirəm haradadır. Ay bir ay bir. Bundan niye bir tane çıxır? Hamısından iki tane çıxır baxı. İki tane çıxır hamısından. O random çıxır. Birinden bir çıxır, birinden iki çıxır. Guess what I'm gonna do. Ala gözdə balaca robotdur. You can now research firework. Nə? Fişəng düzəldə bilirik. Oo, bizim clone gəmimizdə fişəng partladırıq. Karnaval. Şey tapar tapar. Zipline tapdıq. Get bir düzəltmək ona. Brat, firework. Firework. Fişəng brat. Gəl, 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 baxım, gəl, baxım, gəl, baxım. Uzaqdan sarı saçdı, qıza oxşuyursan, qısa saçdı. Yaxından isə ay bilə, fuh. Sən də bax belə idi. Burada bir dənə də balıq var, istəmirsən tutmaq. Daha doğrusu iki dənə. Mən... Sən get həll elə, mən bunlara çalışım da. Oxunmaz qalıb, amma nəvim çalışacağım. Vayaa, iki dənə gözlə, birincisini tapdım, ikincisini görməsəm, böyükəm mərəm. Lap dərinlikdədir ikincisi də, ala bir dənə dəmir ox verim sana. Gözlə, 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 gözlə. Bu nədə ola? Major Tom. Blueprint Firework. Mən də baxım görüm sizin dolaşmanıza. Getdi, getdi, qaç. Ha, öldü hə. Sadəcə sayıram da bunu, 3 dənə vurdum, çox yox. Al oxlarını. Su atma, su atma. Burada da, havada. Alı göydə, buy. Dana, bir dənə də uzaqdadır, sən öldürək, sən başını bıraxaq. Belə deyim, çox azdır şansımız, amma okey. Ha, başını bırax geçsin, hala yox, başını bırax geçsin. Gəl, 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 gəl. Hala gəl, keçir icə oyunu demiyorlar, gəl, davam eləyək. Yox, yox, onu öldürməliyəm. Bir dənə dox burada vardı, amma nəyəsə. Haydi, onu gəl götürərdim mən nəyəsə. Oş. Oş. Əlasın, ey burad, əlasın. 3 dənə ox, ay. Gəl. Yenə var? Yoxdur, yox, görmürəm balıq hələ ki, amma gəl, ox var. At, ox, at. Al, sahildə sənə 4 dənə ox gözləyir səni. 2 dənə balıq başı. Balıq başı. Uxa pişirərsən burada. Bir şey nə var, nəsə? Nətəri? Ala, yox, papaqdır prostor, bəzək. Bir şey vuradıq onda. Vurmuşam birini. Hə, onda atıram hamısını. At geçsin də, mırt attım onsa mən. Gedək, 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 görək şeydən nə düzəldirik. Zipline düzəldirik. Quşu tapanmadı, mətəl, quşu meydini tapanmadı. Ala, öldü də, yəqin suya dığıranda düşdü. Daha nə mövsüm, mənə meydi lazımdır. Meydin neynirsən, ala, kaprafil gədə kaprafil. Kaprafil neydi, nik? Mikrofil gədə. Birincisi bu çıxır. Bu çıxır, mən elə biləmək işinə çıxmır. Yox, bu çıxır, bir də tük çıxır. Bud və tük. Abi bir şey deyəcəm, prosto qorxuram ki, naxadlı şey yapışdırasan ki, aaa. Otaku, otaku. Ala, yox, mırtaşıram, oldu da, lap otaku oldu, nə problem, mən də arada otaku oldu. Dəhşətli dərəcədə ağzımı yapınmaqlardır, şübhada. Olsun da, zordur. Aa, gözdə zipline düzəldirik, düzəltdik. You can now research zipline tool. You can now research zipline. Aynen. Ne lazımdı? Gəmiyə qayıtmaq. Aa, varımdı çocuğu, şey, elimde oldu. Sən öl. Məndə də. Amma qutara bilir. Ha, gedək donuzdan yana birinci. Ala, yox, birinci bu tərəfdə, bax bura gəl, bax bax gəl buraya. Gəl, şəngidən atdığımızı. Hala qayıtdım geri. Hala mən də geri qayıtdım, heç bilmədən. Donuzlar buradadır, gəl. Gözlə, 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 gözlə. Brat, məncə bunları oxla vursan yaxşıdır, ən yaxşısı. Çünki bunlar... Adım bunu çıxar. Donuzdan yana çatdım ki. Hala, tam buradayım da, amıq. Mən orada deyiləm axı gözlə.
Görmə nardayamsə ora gəlsin də. Mən biraz çox da maddə şey biraz çıx yerimi uzatdım yolumu. Bəlkə yerə qaydaq yataq. Əslində o tərəfə yaxın idim amma yox. Nə bilim gəl yaxşı gəl. Gəlsən. Ha. Yataq qaydaq çünki. Donuzlarla qaranlıqda dalaşmaq perspektivi heç də ürək açan deyil. Həm də zəzirlərimizi boşaltaq. Deməli. Burada başqa biri var, ora getdim mən. Mən yenə yuxarı şkafa bəzi şeylər qoydum, gəlib götürərsən. Baş, çaşdım, çaşdım. Yuxarı şkafa bəzi şeylər qoydum, onları götür. Başqa nə? Başqa uzun ömür can sağlar. Oh, Mayor Hat. Karavan Town'un mayoru. Better, you can research battery charger. Wait, biz də mal kimi o qədər baterika düzəldirdik. Və tulluyurduq. Ha, əlaçı. Amma var, boş baterikalarımız var. Titanium ore? Ore nə idi? Titanium götürdüm amma titanium. Ore nədir? Amma dəmir ore, daş. Nəsə gəl yataq. Harada çalışsan bir yaxdan. Aya, mayor chest açarı lazımdır tapmaq. Sən bir yaxdan nəsə götürsən, onlar yatmırsan bə. Amma burada mayor chest key lazımdır bizə bir dənə. Qutu var burada. Gəl yataq. Yataq, yaxşı yataq. Gözdə. Allah, sən bir dənə heyvanları suyuna bax, batareykasına bax. Gör, hamısı yerindədir mi? Bir dənə ölüb eləyər yenə. Heyvanlar ölüb. Həh. Gözdə. Yox. Ölməyib, ölməyinə. Bir dənə ot yiyilib də indi bilmirəm, çıxacaq yoxsa yox. Gör də, su doludur mu, batareyka doludur mu? Neçə gəl bura, ver mənə minubu. Onları da götürürüm. Döş, yumurt döş. Yumurt döş, yumurt döş. Deməli, haradan baxırsan? Bota ortadır, yəqin ki, hələ var deməkdir. Amma doldur da sənə ehtimal qarşı. Batareykanda əlini almamış bilməyəsən. Əlini al, yoxla. Hə, düz deyirsən, suyu doldura bildim. Bizim ağzına qədər pul doldurdum və mənim suyum qutardı. Ay, sənə nə... Gözlə, ölmə, ölmə. Hə, sonra nəyə? Baterikan dedin, əlmə almamış, şey yəməyəcəm, eləmə? Bilməyəsən, hə. Mən belə tez qutara bilir ki, o. Heyvanlar yazıb ki, 7-8 dəqiqədən bir yemək yiyir. Hələ var, baterikası var idi. Bu yumurtanı qoydum bura. What the hell? Yumurta burda, yumurta, qayçı burda. Mən suları doldurum. Mən də qaba boşaldım əşyalarımı, götürdüklərimi. Şey, yenə bəyək kimi yuxarı şqafa qoydum lazımı şeyləri. Görsən. Mənə maraqlıdır bu titanium or. Əridim, görüm nə verir. Öylə. Orada biz deyən, yəni, yıldırım zat çox deyə. Əşıqın başından çıxar. Batariya gedir. Şəhədək, buradan düşməyəcəyik bir qəşək. Nə deyirsən, yataq? Məncə, yox, denə niyə? Gəlmişik, gəmidə işlərimiz var. İşlərimizi həll eləyək. Məndə bu da araşdırmalı şeylər var. Mən təşrif edirəm ki, bu otlardan bilən də qoyaq. Qoy da, düzəlt qoy. Necə edirlər? Resepti var da, düzəlt qoy. Adlı minir, qısqa. Çoxdur, maddi. Ata kesi gəlb mənə kərkin rövcə. Bu nədir? Sumka. Sumka nə lazımdır? Lezer, rob, wool, altı bunu. Və. Bu atana.
Mod lazım değil lan. Ha. Dirt, plank, plastik, taplar. İtler arda damak. Neler? Dirt lazım bu, dirt. Dirtler son kada. Firework zaten. Nasıl kazı? Mənə maraqlıdır, mayorun kutusunda nə var? Mənə maraqlıdır. Maksimum. Fel çıxacaq. Bak deyirəm sağ. Nə çıxacaq? Fel. Fil nədir lan? Yok yok. Ha, bayağı dediğim gibi yukarı şkafa at, yukarı şkafa, orada yine maraqlı şeyler koymuşlar. Gözle gəlim. Ha, bu arada mənə şey ver, bit ver. Ya da ki qumu get düzelt, koy. Ne vereyim? Dirt buradadır, gel bura. Dirt buradadır, baba var. Raw Ha, materialdadır. ne yaptım sana buraya? Zirzibil. Raw materialdadır dirt. Sen demiş. Metal Spear'du değil, zırzıbı. Hiç Lazımsız fena değil. şeyler de burada. Fena değil, tamam. Güzelmiş. Plankım yok ama şu an şey. Götürek. Yandan az imiş imiş. Yani özde ayrı ayrı eləmir ya, hamısını en iyiyle koyduk diye ne? Met satmadı bunlara. Hala işte qaydarıq ikinci mərtəbədə bunları şeyler düzəldər yerler. Allah yoxu da Sü duyuyorsun. südü Yani birin herhalde ki belə deyim daha. hala Belə deyim. qulaq asılamaları ikinci mərtəbəyə çıxararıq. Ha, onlar başlar onsa deyir. Söhbət oldu ki şeydi, adı nədir? Elə bil bunların qaldığı bütün yeri otdan eləmək lazımdır, elə bil ki. Məgər Ha. Çünkü her bir tanesi, eğer çok koyacak seçin, her bir tanesi yani bir şey yiyir da, bir faylın Mantıklıdır. hamısını yiyir. Mantıklıdır. Ayıp bile, ayıp bile, ayıp bile, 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 yemeye götürmemişim gözden. Götürüp gelin. Mantıklıdır, brat. Öyle mantıklı fikirləşsək. Sen bari. Burada da o gel yanma. Bağ mayorun evi var ya çünkü işte. Mario'nun evin üstünde bayrak olandı. Ha. Hatta damat bir hukuklarını açmış diyorlar. Ha, Murat. Burada arılar Aa. görürüm. Burada 1, 2, Arıları 3 tane götürüyorlar, düşman götürüyorlar. donuz görürüm. 4 tane. Ha, kesmişler, kesmişler artık orada. Ben kesmişim. Acaba bu tarafta 4 tane donuz görürüm. Özde yan yanadılar hamısı da. Güzel, güzel, güzel. Hala 4 tane şerte daha. Minimum 4 tane. Güzel gelir sonra. Şey, ipi kalkabilirsen göğe. Ne yok hele değil o. Anza çalışma içine. Görürüm sen uzaktan mı? Aha pilekenlerden kalk gel. Zefir ne lazımdı? Tak da tak onu giyin gel. Ha, giyinirsen. Paltar kimi giyinirsen Ehe. brat. Ha, ben de elə bilirəm əlimdə tutum şey. Ha, Bəy. lasan indi. Ha indi gel bura. İndi görsen heyvanları. Yep. Gözde gözde. Oh. Ve ben düşürüm dövüşmeye. Gözde oh yak sana. Sındırız. Hiç değmedi o oxun. Vuramadım o. Değmedi yine. Yine Allah. Ay sıfır das. Valla pis oklarıydı. Ola ola. Haram, it's haram. Hele bu. Öldü. Ama bundan et çıkmır ha deyim sen, ancak dəri çıkır. Allah bir yerini vuramadım ya.
Mağa vurursan ya sen böyle bir şey çıkmaz. Türk'ün mesela. Aa buna hey avurmuşum. Yok lan bak. Al oklarını. Bak ya buna da bilseydim ok götür gelirdim. Boy. Heyf değil mi maçeti? Biz donuz grip olduk. Daha bilmiyorum burada ama bir tane az kalıp onu da şeyleyek. Bal var burada gözde ballar götürüyorum. Ana. Machete forever brat. Şöyle bir tane darı. Arılar o tarafta uçur, arıları götürmek çok çetindir. Ox kalmadı. Oxlarını yığıram burada random yerden. Özde olabilmez burada bir tane donuz olsun. Tabii ki olabilmez. Aha, yeni bir şey öğrendim burada götürdüğüm. Healing save. Canını doldurmak için şey öğrendim, götürdüm. Aha, kim aparatı zaten? Açar. Buradan zavuttan kaçar. Allah'ını. Oh, Mayor Chesky. Mayor ölü bir yere girmedi ama onu açardı götür. Selengaz Van. Buna bak hala. Rough Towns of Indonesia. Ne bizim Danazya'ya yakın. Ala, həkim var idi deməli burada. Aha. Bunlar bura gəliblər deməli gəmilərlə, çatıblar bu karavan tavına. Və neçə aylarla da ətlər ət yemirmişlər də, yəni. Və bunlar götürüb başlayıb donuzları kəsib yeməyə, amma fikir verməyiblər ki, bu donuzlar bir əsrə yaxındır, yəni burada yaşayır və sanitariya falan yoxdur, yəni təmizlik yox. Bilmir nə mikrobu var. Ya dezinfeksiya olmamış yeyirlər onları. Ona görə də fikir verməyiblər. Çox gec fikir veriblər. Yarısı gedib şeyə sən de. Qayıdırıq şeyə, mayorun evinə. Yarısı gəmi götürüb çıxıb gedib, qaçıb. Qalan yarısını kəndirlərini kəsib saxlayıblar adada burada. Həkim də deyib ki, qırılın mənə yaxın durmayın. Mən xəstəyəm. Sizə baxa bilmirəm. Heç nə, bu da belə. Ala maraqlı hekayə var imiş. Həkim şey düzəldir, tüfürcə düzəldir, adam sağaldan. Adam sağaldan, onsuz da biz də düzəldə bilirdik. Tüfürcəyi. Ay, burada şey, lafatqan varsa gəldik, götür, dört var. Ay, lazım deyil, dörtün başını bıraq. Nətər dörtün başını bıraq, ay, boşaltdıq. Vobşim, temanı bildin də tutdun. Burada insanlar yaşayırmış, gəlib, daha doğrusu yaşamırmışlar. Gəliblər, tapıblar buranı. Donuz görüblər, donuzları kəsib yiyiblər, xəstələniblər, yarısı qaçıb, yarısı ölüb, həkim də burada qalıb, özü bağlamışdı, aylarının orada qalıb. Deyir, artıq tamahın nəticəsi. Artıq tamah baş yarar. Yox, artıq tamah söhbət deyil. Bu, bundan belə nəticəyə çıxarırıq ki, donuz yemək sizin sağlamınıza ziyandır. Ha, dezinfeksiya eləməmişdi çünki. Haradasan? Yox. Ha, bu... Geçmir belə. Mayorun evinə gəl. Bayrağa gəl, bayrağa. Səsinə haçı. Ay sal bayrağı burdan bura gəl, bura gəl, bura gəl. Gəldim indi. Hə, indi gəl burdan bura. Su iç birinci amma. Home among the waves. Gəl bura. Mayor, ha, kim var burada? Heç kim yoxdur. Gəl bura. Gəl burada deməli şey var. Sandıq var. Sandığın içində ya növbəti kod olacaq, ya da ki nəsə maraqlı bir şey olacaq. Məncə kod olacaq. Nə götürdün? Amma heç bilmədim. Nə bunu sandığa açıram. Scrapdir. Şüşədir. Hincdir. Bir dənə amma maraqlı bir şey gördüm. Prosto. Ha. Ha bir də scrap hukusu yox. Ha heç nə. Tangaroa 45 96 növbəti adaya gedirik burad.
Ha, əsas odur, onu tapmışıq. Sö, əslində burada götürə biləcəyimiz götürdük. Başqa heç bir şey yox. Əsas hər kod götürdük də, ha, hiç sağ ol. Buydu, kod idi. Bundan bura gedək, deyək nə var burada. Məncə burada yeni bir şey götürməyəcəyik. Ona görə gedək, mühərrikləri dolduraq. 45-96-ya yol açıq. Dırt var, dırt. Hala dırt dayandığımız Lüboy adada var dırt. Getdi ya, getdi. Davam eləyək macəralarımıza. Buranı da kəşf elədik. Çox maraqlı hekayəsi var. Buranın xoşuma gəldi, ləzzət elədi. Bura ha, bura gəzdiyim yerlərdən maraqlısı idi. Allah 16 dana yumurta nədir ala burada? Mən burada çox şey ləzzət elədim. İnanırsan, hər şey bir yana cəmaatın hüquqları ilə xatırlayırlar. O zor idi, o sözsüz. Sen de burası bölende hukumu bak otağımdan asarsan. Yaxşı. Ayının yanına. Ayının yanına. Ha. Yaxşı. Birini bura qoyuruq. Mühərriyin. Zepinin neyini özümüzden taşıyaq her yere. Mən sumkada taşıyıram da yani. Veriblərsə onu deməli. Mənim sumka lazımdı. Mənim sumka lazımdı. Yer yoxdur. Ha, sumka lazımdı. Sumka için 6 tane wool lazımdı. Gel bunu 40. Ses var. 4'ü var. Tak 45-96. Boşluğunsa gidelim. 96. Bir şey değildim. 5 96. Şu. Brat, mühərriklərin istiqamətincə dəyiş və salam. Mən istiqaməti tərs elədim. İkisində də prosto gir tərs elə və salam. 1 2 Olur. Sen otağa doğru edildik ya. Mas salam. İşte tamam. Burası karavan tağının qırağından götürək. Ətrafında fırlanaq. Yoxsa bu... Gedib bir də təsadan ilişirsən. Bir dənə qavaqda raft. Döndərəm, özə 2 mərtəbəli balaca raft. Döndərəm rafta. Allah gedək. What shall we do with the drunken sailor? What shall we do with the drunken sailor? What shall we do with the drunken sailor? Early in the morning. Hey, hey. Şey, deməli, sumkanı da geyinirsən, ha? Sumkanı da geyinirsən. Uuuu, ləzzətlər, nice to this. Nice to this. Murat, gəlməyə çıxırsan özün, yoxsa mən gedim. Gedirəm, bizə. What shall we do with the drunken sailor? What shall we do with the drunken sailor? Murat, əzir yer aftı, gəl bu dəqiqə. Dayan. Hana, qabağımıza hə, gedirəm. Dayandırdın. Qabaqda bir dənə də görürəm. Sevt var, başqa nə var? Nərə sevtidir? Başqa nə görürsən, baxmadım. Hey, simple fish stew, yəqin ki var. Hə, var, tulla geçsin. O var. Bunu sonra əzbər bir yad dayanım. Valla 3-4 tane reset var da bilməyib nə var izan. Balığa babamın başına ne iyi bəcərsən. İyi. Bir dənə mısın baş kimində? Hamık ayı. Bu balıq. Quşa niyə yazmamsan? Nə biləm valla yaz da quşa sən yaz. Quşa da yazıram quş. Onun özü adı söyüş dilə. Hala quş. Hala qabaqda bir dənə raft var. Hala çox xoşum gəldi yazdıqlarından Allah haqqı. Əslində mən balığa o çox şey yazardım balıq. Çünki həqiqətən gəlir yağını ostur. Hala yığı bunun gözlərinə bak, gözün altı qaralıb, dişləri falan. Hala. Bas septem nə düzəldib sənə, bax, bu boş, bu gözəlliyə bak. Ananas. Ağzından o qutunu çıxar.
Nəyə? Al boş qab, ağzından da qutunu çıxar. Qutusu. Qutu ağzına almısan. Kutu. Nəfəs almaq qutusu da. Aa, onda bu. Ayağındakılar da çıxar. Niyə fərqinədir? Əslində işin yoxdur. Götürdün gə götür, kompotu vur götür. Vso. Ha, götür. Gör nə zordur. Kompot ha. Güya kompotdur da bu yemək de əslində meyvə salatına kompot deyib. Siz Slavyan mədəniyyətini çox yanlış anlamışsınız, ne zaman nəsə. Ye Niyə ya? geçsin. Gel otursun da. Allah manito Alan kornia saldım valinde. ha. Yaşlılar, stil yaşlı oldu. Planklar. Balıklar. Redmil dolduracağım buraları. Allah biz tam farklı yere geliriz gözde Allah. Göbeley sen yakın ki levazımat edeceksin. Ona göre bunları hala Ha göbelek çekiştirmeyeceğim. sup Murat sup. Göbelek sup. Yemek. Orada babat Okey. göbelekli etle bir ayı etinden göbelekli bir tane şey yemek var. Sahip şey deyin. Ayı eti, ayı etimiz yoktu axı. Ha, adi et Ha, parçası. çıkandan da çıkan et Murat ha. gel bura. O raket attığı karavan tavında. Gel çık bura. Çalıştı. Ama bir tane bir ne bir tane de Gel bura, raket gel bura. attı. Karavan tamında Burada raket yok ki biz. attığı. Burada yok biz. Kalk yukarı. Haydi. Şey, Murat, harma, haradasın? Raket atırsan, gel sen Buradayım. evinden atan. Evin kışasından. Gel bura, gel bura, gel bura, gel bura, gel bura. Karavan tamında raket attığı. Baba oyuncak çıktı orada. Gezdi. Hani haradasın? Hala hara çıkmışsan? Burada. Oradan da da. Baba bu. Ha, uçururdular ha bunu. Ha da sonra firework düzeltmeyi öğrendik. Gel firework Bana düzeltmeyi kez para patladarıq. Bana para. Aa, ada. Orada da. Hala adanı neyini deyik? Planktan çok plankımız var. Bütün materiallarımızı ite tökdü. Özellikle punk ucu yani levlandırır ya. Ay derim Plank iki ucu taş kutu gibi bir şey plank var olur. hala iki kutu plank. Taş gibi bir şey olur. Ama bir şey diyeyim sana daş lazım oldu. Biz dedik bu eledik daşa ama daş lazım oldu. Babaş sana bir tane Ha. misiya veririm. Gəmini dayandırmadan rafta tez bazar minirsen onu götürürsen qayıdırıq devam edirik yoluna. Vabşam rəhlərini qaytarıram sənə. Qara rəng dəhşət çoxdur. Hə deyim, bəlkə rəngi qut yaradaq. İstəsən olar. Rənglərin yanına bir dənə qutu ala belə. Dəqiqə başı yəni otağa gir çıx, gir çıx. Murat, sen bu balıkları belə pişirirsən, yaxşı eləyirsən, ama pişirmə də, sup düzəldək. Geçə balıqdan bir şey mi olur ki, su? Süd gətir. Təbii ki. Süd gətir. Allah süd Kaç süd gətir. mü? Süd gətir bura. Süd geldi ki, ha. Gəl Götürdün öyrədim südü. bişirməyi. Burad gəl sana resepti öyrədim. Gəl bura. Oradakılar yazılanları koymursan oraya. Ay sağ ol, orada yazılanları qoyuram belə. Bunu da qoyuram. Ortadan vururam start cooking. Getdi. Destek yapışır. Nə bilim bir dəqiqə pişir ama iki porsiya verir de o pistə. İkicə. Atmır da ya şərəfsiz. Suya bilir bunun hamısını. Yox axı. Dayan gəmin ya fırlanır yerində. Hala gəmin ya yerində fırlanır. Hara ilişdik. Hardan gir bu? Diyan. Ama Diyan. Düz fırlanır fırlanmağına gəmin. Burası gəmini kim koydu fırlanmağa? Tertiz FPS'e düştü ya. Kulu fırlanmaktaydı. Ruh fırlanmaqdaydı. Bak yemeğe pişti. Götürürsen buradan iki tane bol. Hı. Özür ayda Ha, Murat. Hoşum, resept səhv At. Resept səhv Ne oldu bəs? imiş. Üstünde kəllə sümüyü şəkli çəkilən yemək. Zəhərli. Niyə görə nə olacaq?
Allah zəhər deyilir, prosto az can doldurur. Allah, o başqa resept idi, iki balıq. Datda olmadı, bəyənmədim ben falan. Atı kendi. Dü. Sometimes. Ama can daha tez olur abi, fikirsen Minecraft'tan daha tez olur. Oradan süt gətdə sən canım. Ha, adım kendi gibi yiyeyim. Məncə yenə də balıqlar bişmiş olanda daha çox şeydir. Aa, yox, süd yox, göbələk. Özüm qoydum. Şuraya qayda. Bir şey deyim, göbələk üçün bizə yəqin, süd üçün yəqin ki bizə vedrə düzəltmək lazım olacaq. Yoxsa yox. Amma yox, bir yəni keçi var. Demək ki, yekə bir adaya çatdı. Uy, bülə! Yenə bura bax. İkinci çıx mərtəbəyə bax, tez. Bu nədir? Bulaaa!